Salam, misiyativdə xoş gördük. 22 iyun bu saat olan xəbər buraxılışını misiyativin studiyasından mən Lamiya Rövşən qızı təqdim edirəm. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev iyunun 22-sində Daşkənddən Özbəkistanın Ürgənc şəhərinə gəlib. Hər iki ölkənin dövlət bayraqlarının dalğalandığı Ürgənc şəhərinin beynəlxalq hava limanında Prezident İlham Əliyevi Özbəkistan Respublikasının Prezidenti Şavkat Mirziyoyev qarşılayıb. Səfər çərçivəsində Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və Özbəkistan Respublikasının Prezidenti Şavkat Mirziyoyev İyunun 22-sində Xivə şəhərində İçan Qala Dövlət Tarixi Memarlıq Muzeyi ilə tanış olublar. 26 iyun Silahlı Qüvvələr Günü münasibətilə Azərbaycan ordusunun əldə etdiyi nailiyyətlər ictimaiyyətə çatdırmaq və ordumuzun geniş təbliğ edilməsi məqsədi ilə Müdafiə Nazirliyinin Baş Klinik Hospitalına media tur təşkil edilib. APA xəbər verir ki, media tur çərçivəsində jurnalistlər hospitalda yaradılan məişət və xidmət şəraiti, xəstələrin müalicəsi, eyni zamanda iş prosesi ilə tanış olublar. Məcburi köçkün soydaşlarımıza pay torpaqları veriləcək. Bunu APA-ya müsahibəsində Qarabağ İqtisadi rayonuna daxil olan işğaldan azad edilmiş ərazilərdə Şuşa rayonu istisna olmaqla Azərbaycan Respublikası Prezidentinin xüsusi nümayəndəsi Emin Hüseynov bildirib. Emin Hüseynov deyib ki, Azərbaycanda mövcud qanunvericilik var. İşğaldan azad olunmuş ərazilərdə də vaxt gələndə mövcud qanunların tətbiqi mexanizmi müəyyənləşəcək. Ola bilər ki, müəyyən dəyişikliklər olsun. Bəli, bizdə özəlləşdirmə prosesi və özəlləşdirmə haqqında qanunlar işğaldan sonra həyata keçirildi və faktiki olaraq o bölgələrdən köçkün düşmüş soydaşlarımızın əlində mülkiyyət sənədləri yoxdur, amma onların mənəvi hüquqları var. Dövlət keçmiş məcburi köçkün soydaşlarımızın həm mülkiyyət hüququnun, həm də pay torpağı hüququnun təmin olunması ilə bağlı öhdəliyini yerinə yetirəcək. Sadəcə bunun mexanizmlərinin necə olacağı, nə zaman baş verəcəyi ilə bağlı hazırda müzakirələr gedir. Zamanı gələndə bununla bağlı xüsusi təkliflər, təşəbbüslər müzakirə olunacaq və nəticə geniş ictimaiyyətə də təqdim ediləcək. 26 iyun Silahlı Qüvvələr Günü münasibətilə Fövqəladə Hallar Nazirliyi işçilərinin Həmkarlar İttifaqının təşkilatçılığı ilə bir qrup Vətən Müharibəsi qazisi və veteranının Xaçmaz rayonunda istirahəti təşkil edilib. Vətən Müharibəsi iştirakçılarının yola salma mərasimində çıxış edən Fövqəladə Hallar Nazirliyi Həmkarlar İttifaqının sədri Mehman İsmayılov bildirib ki, 6 gün nəzərdə tutulan istirahət Xaçmaz rayonu ərazisindəki Orman İstirahət Mərkəzində olacaq. İstirahət 44 günlük Vətən Müharibəsində iştirak etmiş Bakı şəhərindən olan 44 nəfər qazi və veteran üçün nəzərdə tutulub. Səfər çərçivəsində veteran və qazilərin Xaçmaz şəhərində Heydər Əliyev abidəsinin Şəhidlər xiyabanının ziyarət olunması, həmçinin 26 iyun Silahlı Qüvvələr Günü münasibəti ilə tədbirlərin keçirilməsi nəzərdə tutulub. Qeyd edək ki, Orman İstirahət Mərkəzində istirahət edəcək Vətən Müharibəsi qazilərinin və veteranlarının günlük istirahətlərinin səmərəli keçirilməsi üçün mini futbol, voleybol, stolüstü tenis, bilyard, şahmat və digər oyunların təşkili planlaşdırılıb. Həmçinin həmin oyunlar üzrə qazi və müharibə iştirakçılar arasında yarışlar da təşkil ediləcək. Yarışların qaliblərinə qiymətli hədiyyə və mükafatlar veriləcək. Tədbir çərçivəsində həmçinin 26 iyun Silahlı Qüvvələr Günü münasibəti ilə Vətən Müharibəsi qazilərinin və veteranların Fövqəladə Hallar Nazirliyi işçilərinin Həmkarlar İttifaqı tərəfindən qiymətli hədiyyələrlə mükafatlandırılması da nəzərdə tutulub, deyə Mehman İsmayılov qeyd edib. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov iyunun 22-sində İrana səfər edəcək. Bu barədə Rusiyanın Viyanadakı beynəlxalq təşkilatlar yanında daimi nümayəndəsi Mikhail Ulyanov özünün Twitter hesabında məlumat verib. İyunun 22-sində Sergey Lavrov İrana səfər edəcək, deyə Mikhail Ulyanov Twitter səhifəsində yazıb. Ulyanov təfərrüatları açıqlamayıb. BMT-nin baş katibi Antonio Guterres Litvanın Rusiyanın Kaliningrad anklavına yüklərin daşınmasına məhdudiyyətlər qoyması fonunda tərəfləri gərginliyi artıra biləcək hər hansı bəyanat və ya hərəkətlərdən çəkinməyə çağırıb. BMT baş katibinin sözçüsü Stefan Cukarik BMT-nin Nyu-Yorkdakı mənzil qərargahında keçirdiyi mətbuat konfransında bildirib ki, Guterres Rusiya və Litva arasında Kaliningradda nəqliyyatla bağlı yaranmış gərginliyi narahatlıqla izləyir və tərəfləri bu gərginliyi dialoq yolu ilə və beynəlxalq hüquqla həll edə biləcəyini ifadə edib. Biz bu hadisələri, o cümlədən daha da gərginləşəcəyinə dair gördüyümüz xəbərdarlıqları diqqətlə izləyirik. Bu ciddi narahatlıq doğurur. Gərginliyi artıran hər hansı bəyanat və ya hərəkətlərdən də çəkinmək lazımdır, deyə Cukarik bildirib. Litva Avropa İttifaqının sanksiya siyasətində olan bəzi malların öz ərazisi ilə Kaliningrada tranzitini qadağan edib. Rusiya Təhlükəsizlik Şurasının katibi Nikolay Patrushev isə bildirib ki, Rusiya Litvanın qadağasına ən qısa zamanda
zamanda cevap verecek. Rusya şimalda Üzüm ve cənubda Papasın istiqamətlərində intensiv ateşi devam etdirir. Rusya çox güman ki Donbasa çox sayda ehtiyat hissələri yerləşdirməyə hazırlaşır. Bu barədə Böyük Britaniya Müdafiə Nazirliyinin gündəlik kəşfiyyat məlumatında yazılıb. Rusiya hakimiyyəti martın 25-dən bəri Ukraynada verdiyi hərbi itkilərin ümumi sayını açıqlamayıb, amma qondarma Donetsk Xalq Respublikası öz qüvvələrinin itkiləri ilə bağlı məlumatlar dərc edir. İyunun 16-sında olan məlumata görə Donetsk Xalq Respublikası 2022-ci ilin əvvəlindən 2128 hərbi qulluqçusunun döyüşdə həlak olduğunu və 8897 nəfərin yaralandığını etiraf edib. Separatçı rejimin itkisi mövcud qüvvələrin təxminən 55%-nə bərabərdir. Bu da Rusiya və Rusiya meyilli qüvvələrin Donbasda ağır durumla üzləşdiyini göstərir. Çox güman ki, qondarma Donetsk Xalq Respublikası qüvvələri köhnəlmiş silah və texnika ilə təchiz olunub deyə məlumatda bildirildi. Rusiya Prezidenti Vladimir Putin Moskvadakı hərbi məktəbin buraxılış mərasimi zamanı iddialı çıxış edib. Misiya AS haber 7.com-a istinadən xəbər verir ki, Putin məğlub edilməz olaraq adlandırdığı və nüvə başlıqları daşıya bilən qitələr arası Sarmat raketlərinin ilin sonunda xidmətə girəcəyini açıqlayıb. Putin bildirib ki, Rusiya ordusunu modernləşdirərək onu daha da gücləndirəcək. Rusiya lideri S-500 hava hücumundan müdafiə sistemlərinin ordunun silah arsenalına daxil edilməsi ilə bağlı prosesin getdiyini deyib. Qeyd edək ki, aprel ayında uğurla sınaqdan keçirilən Sarmat raketi Qərb mediasında ciddi müzakirələrə səbəb olmuşdu. Bu saat olan xəbər buraxılışını təqdim etdik. Özünüzdən müğayət olun, görüşərik.